Buyur qardaş. Namik qardaş, Allah sənin canını sağ eləsin. Dəyərli musiqistlər də salamlayıram. Burada həqiqətən də bu günləri ürəyimiz istəyən qonaqlar var. Allahdan adam arzu edirəm. Hamı belə gözəl məclislərdə və 100 illikləri qeyd edək. Çünki dəyərli sənətkarlar var burada. Hamımız mənim üçün əzizsiz. Başda Namik qardaşım olmaqla, Namik qardaşım həmişə aşıq sənətin ucalarda tutub, zirvələrdə tutub. Biz həmişə o ilə fəxr eləmişik. Həmişə də arzulayıram ki, ucalarda olarsınız. Öpürəm, 100 il yaşayasın. Dostlar, getməyin. Nəyə hala tort kəsəcək? Nə oldu? Hamı çıxır ki, edəcə tortu kimə kəsər? Yəni, özümüzün. Onda tortu təklədən fərqədən özümüz yəriz, hə? Ağara gəs, oturun da.
olun.